Bizim etdiyimiz rinoplastika bilinən açıq rinoplastikadan və köhnə üsul olan qapalı rinoplastikadan fərqlidir. Bu üsulda burun ucunda kəsik olmur, burun əzələlərinə zərər verilmir, burunun üzərindəki sümük çıxıntı qırılaraq kiçildilmir. Onun əvəzinə burun dəlikləri içərisindən girərək xüsusi kəsici alətlərlə orta xətt və yan xətlərdən qısaldılaraq burun üzərindəki bu sümük zərər görmədən istənilən formaya salına bilir. Və bu əməliyyatın üstünlüyü ondan ibarətdir ki, bir plastik cərrah da baxsa, pasiyentin əməliyyat olunduğunu anlaya bilməz. Əməliyyat tamamən qansız həyata keçirilir. Əməliyyatdan sonra 80% xəstədə şişlik, göyərmə olmamaqdadır və nəfəs alma problemləri ilə yanaşı istənilən estetik formada verilə bilir.